Hörmətli izləyicilər, artıq hər kəsə məlumdur ki, Rusiyanın Ukraynada apardığı müharibənin yaratdığı acı nəticələrin təsiri hələ uzun müddət hiss olunacaq. H7-nin fuzlu ekspertlər bildirirlər ki, mübarizənin daha çox uzanması və qərb dünyası ilə üz-üzə qarşıdurma Rusiyanın strateji məğlubiyyəti ilə yekunlaşacaq. Kreml qarşısına qoyduğu işğal planını yalnız ıldırım sürətli qələbə ilə reallaşdıra bilərdi, lakin Putin'in gözlədiyinin əksinə olaraq bu ssenari baş tutmadı və reallıq ondan ibarətdi ki, mübarizənin davam etdirilməsi ilə bağlı istənilən digər ssenaridə Rusiyanın bir dövlət kimi mövcudluğu sual altında qoyur. Azspolitika.info xəbər verir ki, Amerikanın Zehir qəzetində müharibə mövzusu ilə bağlı dərgidilən Rusiya Putindən sonra başlıqlı məqalədə qarşıda Rusiyanı fəlakətə sürüyə biləcək iki variantdan bəhs edilir. Putinin Ukraynaya qoşun yeritməsi Rusiyanı çöküşün əsanasına gətirib. Əsas məsələ Putinin hakimiyyətdən necə kənarlaşdırılmasıdır. Putin öz xoşu ilə vəzifəsindən əl çəkməyəcək. Deməli söhbət onun digər yollarla hakimiyyətdən götürülməsindən gedir. Putinin hakimiyyətdən uzaqlaşdırılmasının 2 variantı var. Şərt olaraq onları Xrushov variantı və Yanukovits variantı adlandırmaq olar. Xrushov variantı dedikdə 1964-cü ildə Sovet lideri Nikita Xrushovun saray daxilindəki çevrilik nəticəsində hakimiyyətdən uzaqlaşdırılması, digər variantdasa 2014-cü ildə Ukrayna prezidenti Viktor Yanukoviciyin hakimiyytdən qovulmasına bənzər ssenari nəzərdə tutulur. Həmin Xrushov variantında Putinın yaxın məsləhətçiləri nüfuzlu aliqahlarla birlikdə Putini həbs etməklə Rusiyanın siyasi xəritədən silinməsinə imkan verməyə bilərlər. Ehtimal ləmayı olar ki, əgər Putin-i ətrafına həbs eləyərsə, o zaman onun tərəfdarları ilə əl iqtidarları küçəyə çıxacaqlar və bunun ardınca bütün ölkə üzrə zoraçılıqlar tüğyən eləyəcək. Ancaq öz liderini itirən Putinçilər çox güman ki, məğlub olub geri çəkiləcəklər. İkinci variantsa, Yanukoviciyin hakimiyyətdən qovulmasına bənzəyəcək. Yəni, qəzəblənmiş insanlar küçəyə axışacaq, bunun ardınca yoxsullaşmış və müharibədən gələn cəsədləri görən rusiyalılar kütlə bir şəkildə nümayişlərə qoşulacaqlar. Putin'in elitadakı tərəfdarları hiss edəcəklər ki, hər şey bitib və buna görə də ondan uzaqlaşacaqlar. Ola bilər ki, Putin Kremldən qaçıb Sibirdə özünə hansısa sığınacaq qursun. Belə olan halda da onun tərəfdarları ilə əleyhdarları toq quşacaqlar. Hər iki variant eyni nəticə ilə yekunlaşacaq. Putin in yerdə qalan ətrafı hakimiyyət uğrunda mübarizə başlayacaq. Həmçinin hakimiyyətdən incik düşən milli azlıqlar, tatarlar, çeçenlər, inquşlar, dağistanlılar, Qırım tatarları, yakudlar müstəqillik istəyə bilərlər. Rusiyada baş verənlər Belarusa da təsirsiz ötüşməyəcək. Belaruslular ayağa qalxıb Aleksandr Lukaşenko'nun devrilməsinə nail ola bilərlər. İndi bir yarısı Rusiyaya, o bir yarısı da Amerikaya tozgondurmayan politoloqların, ictimai-siyasi fəalların birtərəfli şərhlərini oxuyanda adam bu pərəstlərin gərçəklikdən nə qədər uzaq, ədalətsiz mövqeydə olduqlarını görür. Bir tərəf üçün Rusiya həmişə haqlıdır, o biri tərəf üçün Sü Amerika. Reallıqsa belədir ki, bu iki dövlətin ikisi də müəyyən yerlərə qədər haqlı ola bilər. Bəzən ikisi də haqsız olur, ikisi də ədalətsiz mövqe tutur. Közü öz qabaqlarına eşir, öz mənfəətlərini güdürlər və başqalarının haqqını yeyirlər. Hazırda bu iki super dövlət 30-40 il əvvəl olduğu kimi yenə də ağac ağaca, müasir terminlərlə desək, raket-raketdə durublar. Barmaqlar nüvə başlığı daşıyan balistik raketləri hərəkətə gətirəcək cihazın puş və pusq düymələrinin üzərində oynayır. Amerika Rusiyadan qaz və neft almağa məcbur olan Avropa dövlətlərini Rusiyadan müvafiq ticarəti dayandırmağa vadar eləyərkən də tam haqlı deyil. Kök arıqlayınca arığın canı çıxar kəlamının hikmətinə uyğun proses gedir. Fəqət bütün bunları açıqlığı ilə, hətta üst-dördün şəkildə yazanda Amerika pərəstlərinin xoşuna gəlmir, dərhal damğa vururlar. Bu mövqeydə olmaq Rusiyanın mürtecil siyasətinə haqq qazandırmaq, aqressor Putinə dəstək verməkdir. Eyni mövqe Rus pərəstlərinə də xasdır. Onlar da Rusiyanın Ukraynanın şəhərlərinin darmadağın edilməsindən, mülki şəxslərin, xüsusilə də uşaqların amansızca öldürülməsindən seliyən. Bunu yol verilməz sayan şəxsləri damğalayırlar. Bu Amerika'nın NATO-nun məkli siyasətini dəstəkləməkdir deyə. Çünki üçüncü yol yoxdur. Neytral mövqeydə olmaq pisə biz ayrı-ayrı düzə hamar demək mümkün deyil. Mütləq tərəf tutmaq lazımdır. Rusiyalı filosof Aleksandr Dudin El Cezayirə kanalına müsahibəsində deyir ki: "Bu hərbi əməliyyat bizim üçün ölüm-qalın məsələsidir. Ya var olacağıq, ya da məhv olacağıq. Məğlubiyyət ehtimalını düşünmürük, çünki bu ola bilməz. Əgər olsa nə Putinlə Rusiyanın da dünya olacaq. Çünki hər şeyi riska attıq. Nüvə hücumu ilə üzləşsək, NATO müharibiyə müdaxilə etsə, cənab Putin'in nüvə variantı ilə bağlı dediklərinə qulaq asma olacağıq. Rusiya olmasa, bəşəriyyət də ola bilməz. Bu dünyada yaşamaq istəyirsənsə" Böyük və müstəqil Rusiyanı qəbul etməlisən. Tariximizin hər mərhələsində qalib gəlməyə bacarmışıq. Dəyərsiz hər kəs öləcək. Putini məğlub olan Qarabaçov və Yetsi ilə müqayisə etdikdə nəticə çox şey deyir. Zəif və axmaq liderlərimiz olduğu kimi böyük və cəsur liderlərimiz də ola bilər. Yapon siyasətçilərindən də şok açıqlama gəldi ki, Rusiyanın toquşma qaçılmazdır. Yaponiya Rusiyanın Kuril adaları üstündə toquşmanın baş verəcəyini artıq istisna eləmir. Hörmətli izləyicilər, müharibə artıq bu ölkəyə də sıçrayır. Ukrayna üzərindən davam edən Rusiya-Amerika savaşı dərinləşərək artıq Avropanın cənub-şərq hissəsinə, Balkanlara da sıçramaq üzrədir. Rusiyanın keçmiş Yugoslaviya arasında yeganə müttəfiqi kimi qalmış və aprelin 3-ündə seçkilərə hazırlaşan Serbiyanın prezidenti Aleksandr Vučić Kosova cəmiyyətinin sevlərə qarşı hücuma hazırlaşdığını deyib. Hörmətli izləyicilər, Qarabağdakı terrorçu rejimdən də biraz danışaq. Deməli martın 8-indən tumanını başını atıblar ki, bəs qazımız yoxdur, soyuqdan donuruq. Bu günlərdə dünyanın heç bir yerində rast gəlinməyən reaksiyaları müşahidə etdik. Okeyanın otayından, Amerikadan, Fransadan, Rusiyadan, Avropa institutlarından eyni şəkildə xoroxdular. Azərbaycanı çağırış etdilər ki, Qarabağ Ermənilərini qazsız qoymayın. Amma artıq Azərbaycan dövləti ilə keçmişdə ikimidanışmağın mənası yoxdur. Fərux istiqamətindəki əskər və zabitlərimizin Rusiya sülh məramlarını necə başa saldığını özü də Azərbaycan Azərbaycanca. Hamımız gördük. Dəmir yumruq hər an işə düşə bilər. Bunu hər kəs anlamalıdır. Erməni ekspertlər şivən salıblar ki, Azərbaycan Rusiyanın Ukraynaya başının qarışmasından istifadə etmək istəyir. Amma əslində vəziyyəti sui-istifadə edən elə erməni terrorçulardır. O günlərdə səs gücləndiricilərlə Azərbaycan əskərinə sizi evdə gözləyirlər, xəbərdarlıq edəcək qədər başlarından böyük qələt elyən erməni quldurları cavabını almalı idi. İliyarı mərkəzində nə gördük? Mövqeylər qurdular, əlmənlər, sängəllər qazdılar, kameralar yerləşdirdilər, əski parçalarını astılar başlarının üstündə rusların. Demək sülmərəmlər də öz müsiyalarını icra eləyə bilmədilər. Başqa necə olmalı idi? BMT qətnamələrini təkbaşına icra edilən qüdrətli ordumuz öncə xəbərdarlıq etdi, lazım gələcəksə ardı dolacaq. Hörmətli izləyicilər, Rusiya hərbi texnikasını da Qarabağdan çıxarır. Rusiyanın Abxaziya və Gürcüstanın Skhinivali bölgəsindən qoşunlarını çıxarması artıq amma məlumdur. Kaliberin təqdim etdiyi eksklüziv kadrlarda Laçın dərəsi vasitəsilə Qarabağ bölgəsindəki üsul məramların müvəqqəti məsuliyyət zonasından Rusiya texnikasının çıxarılması prosesini müşahidə edə bilərsiniz. Yalnız martın 26-sında qeydə alınan bu görüntülərdə Rusiyalıların 4 ədəd UAZ Patriot, 1 ədəd Tiger, 3 ədəd Kamaz, Kunk təmir maşını və yanacaq daşıyan maşın 1 Ural və 1 Gaz 66 çıxarddıqları əks olunub. Bütün bunların fonunda Qarağaqdaşı Rus kontingentinin sayının artırılması xahişi ilə Ermənlilərin Putinə məktub yazmaları yalnız gülüş toğra bilər. Separatis rejim çətin vəziyyətdə qalıb. Həqiqətən, şəxsi heyət çatışmazlığından, güllərlərlə və postlarda növbət çəkən yerli könüllülər ailələrini uzun müddət görmədikləri üçün etiraz ediblər. Xankəndindəki mənbələrdən verilən məlumata görə bu narazılığın qarşısını almaq və xəstələrin yerini doldurmaq məqsədi ilə separatçı rejim yeni yetmə və yaşlılara forma giydirərək onları postlarda durmağa məcbur edir. Bu göstərişə tabe olmaq istəməyənlər təqiblərə və təhqirlərə məruz qalırlar.